Mənə çox vaxt sual verirlər, sən yoldaşını sevirdin. Mənə bu sual indi də çətin gəlir. Sol gözümü sevə bilərsən, deyə bilərsən mən sol gözümü sevirəm. Mən sağ əlimi sevirəm. Aha, bunu demək olmaz. Bu mənimdir, bunsuz mən yoxam. Bu mənə o qədər yaxın idi, o qədər bir idi ki, deyirsiniz, çox çətin idi ayrılıq. Bu sözlər yarıda qalan bir ömrün, nakam bir sevginin illər sonra geridə qoyduqlarıdır. Və bugünkü müsahibimin çox qəribə taleyi olub. Düz 10 il fasilələrlə bu həyatda ona ən əziz olan doğmalarını itirib. 17 yaşında anasını, 10 il sonra atasını, daha bir 10 il sonra isə ömür gün, eyni zamanda sənət yoldaşı olan Eyvaz Həsənov onu tərk edib. Bəzən insan taleyi ilə barışmaq istəmir. Vaxtsız ölüm və tənha qalan gözəl. Bu tali ilə necə də barışasan? Təranə Vəlizadəni görənlər hələ də Eyvazı xatırlayır. Bu ailənin saadətinin yarımçıq qalması hələ də insanlarda təəssüf hissi doğurur. Onları yaşlı nəsil çox gözəl tanıyır. Hər ikisi bu sənətdə idi, duet ortaqları idilər, hər yerdə, hər zaman bir görünürdülər və populyar idilər. Bir sözlə, sənət və ailə tandemi onlarda çox gözəl alınmışdı. Azərbaycanda ilk duetin ifaçıları Təranə xanımla Eyvaz idi. Bizim konsertlərimiz böyük anşlaqla keçirdi. Elə olurdu ki, zəhmətkeşlər toplanırdı, klub tutmurdu insanları. Onda çıxırdıq dışarı, bir böyük bir tarlada iki dənə lafeti birləşdirib böyük səhnə edirdik. İzdiham çox böyük idi, biletlər çatmırdı. Nəinki bilet tapılmırdı, vallax rayonlarda inanın ki, pəncərələr, qapılar sınırdı. O qədər sevgi vardı bizə qarşı, o qədər saygı vardı. O qədər xalq bizi əzizləyirdi. Mürgüləsin baxça bax, mürgüləsin dərə dağ, şirin xəyala dalsın. Mürgüləsin kərpələ, yuxunuz şirin olsun, gecəniz xeyrə qal. Bu başqa sevgi. Hətta mən mat qalmışdım ki, bu dərəcədə bir anaya qarşı mən elə sevgini həmişə özüm duymuşam. Amma bunların o məhəbbəti lap o Leyli Məcnuna çatır. Davranışımda, onun hərəkətlərində, diqqətində, lazım onda elə nazını çəkməkdə idi. Və elə belə o hissləri hiss eləmək lazımdır da. Baməzə idi, bilirsiniz, zarafatçıl idi. Ruslar demiş ki, duşa kampaniya. Biz o məclisdə ki, o oldu da, nə deyim sizə? Ay şöhrətim, şanım mənim, halı pərişanım mənim. Ki sev məndən özgələrdən, məni soruşanım mənim. Təranə Vəlizadə sənətdə ilk addımlarını Lalə Qızlar ansamblında atsa da, şöhrət onları bir olanda yaxlamışdı. Və bu populyar ailə o dövr üçün elə də rahat qəbul olunmurdu. Haradaysa bir qədər qeyri-adi təsir bağışlayırdı. Çünki xanımların sənətə gəlişi çox zaman ailələr tərəfdən yasaqlanırdı. Onlar isə səhnəyə bir çıxırdılar. Ətrafdakılar buna hazır olmasa da, əslində hər şey çox sadə idi. Onlar sənət ocağında tanış olmuşdular. Əvvəl dost, sonra isə ailə olmaq qismətlərinə yazılmışdı. Səkkiz illik sənədlərimi Asaf Zeynallı adına musiqi məktəbinin muğam şöbəsinə verdim və daxil oldum. 10 illik atistatımı isə Azərbaycan Dövlət Universitetinin Dil Ədəbiyyat və Rus Dili Fakültəsinə verdim. Asaf Zeynallıya gəldim, mən rus dilli, amma orada muğam keçilir, Füzulinin qəzəlləri keçilir. Təranə Asaf Zeynallıya gələndə o muğam rus
sektorunda, Rus bölməsində oxuyan qızcığaz hardan muğamı biləydi? O Rus dilli idi. Rus dilli heç kəs muğamı yaxın dura bilmirdi. Düzdür, mən muğam bilmirdim, amma mahnıları oxuyurdum. Azərbaycan dilində də oxuyurdum, Rus dilində də oxuyurdum, əcnəbi dillərdə də oxuyurdum. Öz fəaliyyətdə də iştirak eləmişdim. Mən gündüz şöbəsində təhsil alırdım. Eyvaz işə axşam şöbəsində təhsil alırdı. Çünki istehsalatda işləyənlər və yaxud yaşlı gənclər axşam şöbəsində oxuyurdular. Amma məktəbi təzə bitirənlər gündüz şöbəsində oxuyurdu. Amma maraqlı orası idi ki, deməli, bütün fakültənin tələbələri birinci kursdan beşinci kursa kimi həm axşam, həm əyani fakültələri hamısı sənət dərslərini bir auditoriyada keçirdilər. Ki, bir-birinə yaxşı qulaq assınlar, bir-birindən də öyrənsinlər, həm də müəllim üçün asan olurdu bizlərə bu dərs keçməyi və muğamı qavratmağı. O tar çalırdı, hərdən konsertmeyster olmayanda müəllim tar çalmağı buna tapışırdı. Biz də oxuyurduq və bir gün xəbər tutdum ki, şeir yazır, şeirlərini oxudu. Müəllimin yanında, tələbələrin yanında mənim də xoşum gəldi şeirlərdən, çünki özüm poeziyaya vurğun insan idim. Bir gün mən evdən çıxmışdım, evimizdə Fəvvarələr Meydanı, yəqin ki, tanırsınız, yaxşı tanırsınız, orada Araz kinoteatrın üstündə 5-ci mərtəbədə biz yaşayırdıq. Mənim atamın evi idi. Mən pilləkənlərdən yavaş-yavaş düşdüm. Elə bir ki, gözümə bir qaraltı gəldi. Kimsə tanış gəldi mənə, amma fikir vermədim. Çünki imtahana gedirdim. Fikrim qarışıq idi. Fikrim mənim dərsdə idi. Yavaş-yavaş Mərkəzi Universitetin küçəsi ilə keçdim Hüseyn Hacıyeva. Oradan küçəni keçib 5 nömrəli trolleybusa əyləşdim. Əyləşdim, bir də gördüm Eyvaz trolleybusun qay şərində durub mənə əl elədi. Bir balaca bir kitabça verdi mənə. Daha doğrusu dəftərçə. Çox kiçik, bax bir olardı bir 5 santimetrlik, bax belə bir balaca dəftərçə. Dedi ki, burada şeirlərdə sənin xoşun gəldi, mən yazdığım şeirlər. Bunu yolda oxuyarsan və yaxud imtihan verəndən sonra oxuyarsan. Mən sənə yazmışam bunları. Dedim, yaxşı. Elə götürdüm, atdım çantama. Amma gedəndə yol biraz uzunlu idi. Universitetə çatar çatmaz açdım bu kitabı. Gördüm, birinci səhifəsində yazılıb ki, həyatımda ən əziz olan insana ithaf edirəm. Bu dəftərçəni. Duruxdum, qaldım. Şeirləri oxudum, gördüm, hamısı sevgi şeirləri, gözəl şeirləri. Bir-birindən gözəl, bir-birindən zəngin. Mən də poeziyanı yaxşı bilirdim. Universitetin Dil Ədəbiyyat Fakültəsinin tələbəsiyim. Nə fərq var? Rusçadır ya Azərbaycancı. Bu Azərbaycancı yazmışdım. Artıq mən dili başlamışdım qavramağa. Çünki asosionalda oxuyurdum. Nə bilim, bax, belə başladı. Amma mən heç özümü o yerə qoymadım. Güya ki, heç bu başlığı oxumamışam. Ondan sonra sabahsı günü getdim yenə Asaf Seynaliyyə dərsə. Yenə gördüm ki, elə mənə baxır, sual dolu gözləri ilə baxır. Yenə fikir vermədim, yenə özümü o yerə qoymadım. Bilirsiniz, mənə çox belə, necə deyərli, bir qəribə gəlirdi. Axı, mən yeni yetməkdim. 18 yaşım hələ tamam olmamışdı. Nətərim, nə bilim, belə şey olmamışdı mənim həyatımda hələ. Özdə, bilirsiniz, mən məktəbə daxil olmuşdum oxumaq üçün. Bilirsiniz, ürəyim, necə deyək, sənət eşqi ilə vururdu. Mənə başqa eşq, mənə hələ çatmırdı, istəmirdim də. Elə insanı idi, çox ağıllı, çox təmkinli, çox
bacarıqlı. Siz mənə heç bir şey demədi, yalnız mənə köməyini təklif elədi ki, sənə məsəl üçün nə çətindirsə mən öyrədərəm, çalış, önədi. Biz Füzulinin qəzəllərini keçirdik Muğam şöbəsində. Hər ədəbiyyatçının belə işi deyil ki, Füzulinin qəzəllərini təhlil etmək. Amma Eyvaz bir asanlıqla bunları mənə başa saldı, təhlil elədi. Elə dərsdə belə də hamı bir yerdə əyləşə-əyləşə. Belə mən fikirləşdim ki, nə qədər savadlıdır, necə ağıllıdır. Amma baxmayaraq buna ki, əyalət uşağı idi. Belə bilirsiniz, kənd uşağı idi demək var. Amma bilirsiniz, intellekti çox yüksək idi. Çox savadlı idi. Daxili zəngin idi. Belə şeirlər yazan, axı bu hamısı ürəkdən su içir. Rusların bir gözəl sözü var, deyir, zıxaroşi, drujbi skrivayetsi, lüboş. Yəni ki, yaxşı dostluq arxasında məhəbbət gizlənir. Bax, belə oldu, heç valla bilmədim, bu keçid nə vaxt oldu, necə oldu? Bir də gördüm ki, elçilər qapandıdı. Ay qız, ay qız, bəs nədim ki, sözüm gəlsin sənin xoşuna. Onların ailəsi razı idi, amma mənim atam narazı idi. Nəsə bilirsiniz, biraz dünya görmüş insanlar tanıdığı, bildiyi adamı istəyirdi. Özü də məni o vaxtı, tanıram deməyə, elçi daşının üstündə çox adamlar əyləşirdi. Belə adlı, sanlı, belə necə deyərlər, kübar ailələr istəyirdi uşaqları üçün. Mən dedim ki, mənim seçimim budur. Bilirsiniz, mən sizə deyim, insan gənc yaşında seçim edəndə yalnız ürəyinin səsini duyur, eşidir. Burada başqa heç bir şey olmur. Nə maddi maraq olur, nə nəyisə axtarırsan. Elə gördüyün bir siluetə qarşı sevgin, saygın olur. Ona görə ilk seçim həmişə səninlə olanda, yaşdaşanda ondan elə bərk yapışırsan, deyirsən ki, mən doğrudan düzgün seçim etmişim. Ona görə mən belə bir növ cavan qızlara da tövsiyə edirəm ki, ürəyinizin səsini qulaqlasın. Toy libasında olan Təranə xanımın yeganə şəklidir. Daha gənc, daha gözəl olan Təranə Vəlizadə sevməkdən daha çox sevilirdi. Yağış yağırdı, qaranlıq gecə idi, noyabrın 2-si idi, 72-ci ili idi. Amma çox gözəl keçdi, bütün sənətkarlar orada idi, böyük sənətkarlar. İlhamım eşqimi, oğlan alma aparma, təzə tər bənəfşəni, belə qırma qoparma. İnad olma, ay sonam, etibarlı oğlanam, köç ömürlü gəlib bizə, anam olsun qaynanam. İnad olma, ay oğlan, şimdi nazlı bir qızam, köçüb gələm mən sizə, anam olsun qaynanam. Və ailə qurduqdan bir müddət sonra populyarlaşan bu cütlük sanki ikili həyat tərzi yaşayırdı. Ətrafdakıların qibdə ilə baxdığı, tamaşaçı sevgisi ilə dolu olan səhnə həyatı və bir də adidən adi, məişət qayğıları ilə yüklənən və ən əsası bütün bu qayğıları çəkişsələr də bir-birini sevərək adlayan cütlüyün ailə həyatı. Heç çox vaxtın biz heç danışmırdıq, gözlə, qaşla bir-birimizi başa salırdı. Mən demirəm, yəni bizim aramızda, necə deyərlər, söz-söhbət olmayıb, olub. Söz də olub, söhbət də olub, küsmək də olub, dalaşmaq da olub. Bu ailədir də, ev sözsüz, gör əzabsız olmur. Hər şey olur. Amma, nə bilim, yarım saatdan sonra, 15 dəqiqədən sonra yenə barışmışıq. Maşında biz yedirdik toya, Neftçaladan toydan gələndə iki dəfə dalaşdılar, iki dəfə barışdılar maşını. Çox qəribə bir şeydir bunu biz. Hər adamın sevgini başa düşmüş ki, mən o vaxtı başa düşmürdüm bu dərəcədə. Mən indi bilirəm ki, o nə böyük də sevgiymiş ki, bunlar bir-birlərini o dərəcə çox istəyiblər. Söz-söhbət də olub, ondan sonra küsüşmə də olub.
dalaşma da olub. Bir dəfə mən, necə deyərlər, 3 aydı evlənmişdik, mən küstüm. Küstüm, bunu heç yadımda da deyil, nəyə görə küstüm. Küstüm, çıxdım, getdim atam gilə. Getdim. Deməli, babam soruşdu ki, niyə gəlmişsən? Xeyir ola. Dedim, gəlmişəm. Yoldaşım gedib qastrola. Yalan satdım. 3 gündən sonra dedi, bəs gəlmədi. Dedim, baba, mən küsmüşəm, mən getmək istəmirəm. Nə? Kişi tutdu mənə qolunu. Əyləşdirdi məni maşına, apardı düz ora. Gəldi, yoldaşımın abrımı verdi. Ondan sonra mənim abrımı verdi. Ondan sonra, necə deyirlər, o vaxtı bir balaca biz, necə deyirlər, çətin dolanırdıq, təzə-təzə idi. Amma atamın evində mən həmişə yaxşı dolanmışam. Gedəndən sonra gördüm ki, mətbəxtə süfrənin altına qoyub babam. Çıxdı, getdi, babam çıxdı, getdi. Ondan sonra biz o dəqiqə barışdıq. Çünki məni də söydü, babam, evazı da söydü, biz o dəqiqə barışdıq. Sonra gəldim mətbəxə, gördüm bir şeir var orada. Evazın da boğazı bağlıydı, şərflən angin olmuşdu. Ev də bir kök deyildi. O, ümumiyyətlə, evi heç sahmana sala bilmirdi. Da indi siz, bəzi kişilər var, onu bacarır, mənim yoldaşım onu bacarmırdı. Prinsip bab belə qarışdırırdı evi həmişə. Nəysə, gəldim, şeiri oxudum, yazıb, getmə kimsəsizəm, qal sənə qurban. Bu dilsiz, ağızsız, lal sənə qurban. Sonra bizə Bəhram müəllim gəldi. Hələ mənim gözümün qayşərində bu mahnı yarandı. Eyvaz da bu mahnı oxudu. Getmə həsrətliyəm, qayal sənə qurbayam. Ömürlük həmdəmim, ol sənə qurbayam. Bilirsiniz, o qıskansa da mən onun qıskançlığını hiss eləməmişəm. Heç vaxt hiss eləməmişəm, amma ola bilər ki, ürəyində qıskanıb. Amma mən aşkarda qıskanırdım, açıqı deyim. Bilirsiniz, mən biraz çılğın təbiətliydim, o sakit idi. Popülər olandan sonra ələlxus kişi xeylağının pərəstişkarları çox olur, ondan sonra çöldə bayırda çox olur. Tərənə xanım da Eyvazı çox qıskanırdı. Eyvaz çox görkəmli idi. Sevilən idi, hər şeyə diqqətli adamıdır. O bilirdi ki, Eyvaz sevilir. Ona görə də Eyvazı həm gözəl geyindirirdi, yəni geyiminə nəzarət edirdi, həm də eyni zamanda qısqanırdı. Tərənə xanım onu qısqanında Eyvaz gülürdü. Eyvaz görə Tərənə xanım əsəbləşirdi. Bax, belə şeylər mən şahidi olmuşam. Sonra mən maşında gedib gələrdik toya. Çox vaxtı. Mən maşında onların, məsəl üçün, küslü olmağını da görmüşəm. Ki, Tərənə xanım çox kaprizli idi. Tərənə xanım görsən, qısqanırdı, sən niyə belə elədin, sən niyə belə elədin. Eyvaz da dedi, əşi, burada bu olmadı ki, bu. Daha biz indi sənət adamıyıq toyda, bizə baxarlar da, salamda verərlər, bəs belə şeylər. Yəni, Tərənə xanım Eyvazı həddindən artıq çox istəyir. O vaxtı mobil telefonlar yox idi, amma məktublar var idi. Gəlirdi evdən, çıxardırdı, çiblərindən məktublar evdən biri idi. Olurdu sözsüz. Belə şeylər olurdu. Amma birisi bu həyatdır. Sözsüz ki, hər şey olur həyatda. Amma deyim sizə ki, mən inanmıram ki, o kimisə mənim qədər ya səbəb elə idi, ya mənim qədər başa düşə biləydi. O qədər təvazökar idi, o qədər ailə canlı idi. O bir öz ailəsini sevmirdi, o qardaşının ailəsini də çox sevirdi. İnanın ki, bizim hələ o vaxtı da təzə evlənəndə evimiz yox idi. O əvvəlcə qardaşının, rayonda qardaşına ev tikdirdi. Ondan sonra biz özümüz ev aldıq. Deyirdi ki, bəs toy sahibi gələcək,
sifariş eləməyə toyuna biz. Gəl orada bir yerdə mən utanıram. Çox şeylər deyə mən deyə bilmirəm. Mənə kömək eləyərsən də danışıq da belə ki. Danışılırdı, belə ki toy sahibi deyirdi ki, Eyvaz müəllim, bəs neçə gələcəksiniz? Eyvaz Allaha and olsun, elə bir boğulurdu, qıpqırmızı qızarırdı. Deyə bilmirdi, qiymət deyə bilmirdi, heç nə deyə bilmirdi. Bir deyirdi, iki deyirdi toy sahibi, Eyvaz müəllim, sən Allah, sən mənim canım, bəs belə elə. Belə eləyirdi, ay canan şey, o günü biz filan yerə getmişdik, neçə getmişdik. Yəni, mənim dilimdən eşidilsin, onun dilindən yox. Belə bir, onda çox qəribə bir köyrəklik var idi. Sonra insanlara böyük bir hörmət var idi, sevgi var idi. O, toya gedəndə, toya dəvət alanda, ümumiyyətlə pul haqqında düşünmürdü. O, hörmət haqqında düşünürdü ki, deyirdi, bizi yaxşı qarşılayıb yola salsanız, yəni hörmətlə. Elə o, nəyə desən deyir. Eyvaz Həsənovun ölümündən neçə illər keçib. Hələ indi də onun daxili mədəniyyəti, insansevərliyi, kövrəkliyi, bir sözlə yaxşı insan olması haqqında böyük məhəbbətlə danışırlar. Yaddaşlarda yaxşı əməlləri ilə, münasibəti ilə qalıb. Onu tanıyanların hamısı bu fikirdədir ki, elə bir insan tapılmazdı ki, Eyvaz Həsənovu sevməsin. Görürsən ki, qadın gəlirdi toy danışmağa. Qadın gəlirdi, Eyvaz həmin qadına Tərnə xanımın telefonunu verdi ki, onunla söhbət edeyim. Deyirdi, Eyvaz müəllim, axı, toyu siz idarə edəcəksiniz. Özü deyir ki, Tərnə xanım olmayacaq o toyda. Bəs Tərnə xanımla mən nə tər söhbət edeyim, toyu siz o. Deyirdi, yox, mən qadınla toy danışa bilərəm. Tərnə xanımla söhbət edeyim, o mənə deyər. Ki qadından nə tər pul istəyə bilər. İncəliklər var idi. Bilirsiniz, kişi kimi vüqarlı, kişi kimi, məsəl üçün, o özünə kişi kimi hörmət edən adam ki, mənim qarşımda qadın dayanıb, laf tutalım ki, imkanlı qadındır, imkansızdır, bunun fərqi yoxdur. Mən bununla toy danışırım, zəhmət çəkib pul qazandı. Amma yenə də o zəhmətin içərisində o qadından pul istəyə bilmir. Ümumiyyətlə, kişidən də pul istəyə bilmir. Elə çox vaxtı mən danışırdım toyu, Şahin danışırdı. Şahin mənə girirdi, ya bu nətər adamdır. Toy gəlir, buna mənə verir qabağa ki, deyir, sən danışır. Mən nətər danışım bunun yeri. Evdə quzu məhəldisi gəlir. Baxdım o yana, bu yana, yenə çıxdım dışarı, gördüm, yox. Bu quzunun səsi evdən gəlir. Eyvaz da yatmışdı. Gördüm ki, Eyvaz yatıb, quzu bunun qucağında. Təzə doğulmuş, əmlik quzu, bax, balaca, bax, bu boydu quzu. Nədir, qucağında yatıb. Oyatdım, dedim, Eyvaz, bu nədir, bu quzu nədir? Dedi, bilirsən, gecə saat 4-dən anamla getdik tövləyə, gördü ki, quzusu dünyaya gəlib. Bu quzu dünyaya gələn kimi anası öldü. Biz getdik, tez əmzik tapdıq, necə deyərlər, süddən süt verdik bu quzuya, inək sütündən. Ondan sonra gördüm, quzu üşüyür, burada qala bilmir, gətirdim bunu. Necə deyərlər, öz qucağıma aldım. Bax, Eyvaz belə ürəkli insan idi. Bu sevgi tarixçəsində görüntüsünü əldə edə bilməsəm də bir insanın adını mütləq çəkməliyəm. Eyvaz Həsənovun anası Səadət xanım. Deyirlər, yaradan öz bəndələrini qorumaq üçün xəlq elədiyi birinci mələklər analardır. Əksər sevgi tarixçəsində də mələk olan analarımızı xatırlamalı oluram. Çünki onlar bu insanların taleyində sanki bir işıq olublar. Eyvaz Həsənovun anası Səadət xanım da eynən. O həm də gəlinə analıq eləyib. Hətta oğlunun ölümündən sonra da onu tək qoymayıb. Onun ailəsi məni çox gözəl qəbul elədi. Onun yaxşı ailəsi var idi. Deməli, qardaşı, anası və qardaşının ailəsi. Onlar məni çox gözəl qarşıladılar və indiyə kimi onlar məni sevirlər, mən də onları sevirəm.
Bilirsiniz, axı rayonda qaynımın uşaqları məktəbi bitirib, gəlib burada instituta daxil oldular da, ali məktəblərə. Ali məktəblərə daxil olanda yenə bizdə oldular. Mən ona görə çox şahlı anı olmuşam. Onlar mənim yanımda olublar, mən onların içində olmuşam. Sonra nədir, yayda bir gedib dincəlmişik. Yəni, qışda da bir olmuş, qışlaqda da, yaylaqda da bir yerdə olmuşum. Bəlkə də analarından biraz çox istəyiblər məni. Mən də onları çox istəmişim. Bir-bir danışanda qəribə gəlir. Bəlkə də inanılmaz bir şeydir, amma bu faktdır. Mən onları çox istəmişim, öz balalarım ki. Mən elə bilmişim ki, mənim bir balam yox, 6 balam var, 5 onlar, bir dənədir mənim ki. Mənim qaynanam mənə qaynana olmayıb, mənə ana olub. Mənim sənətimi bəlkə də məndən çox sevirdi. Mən ekranda məni görəndə deyirdi ki, Dayanın mənim kuklam oxuyur. Həmişə belə deyirdi. O qədər məni sevirdi. Harda sansa da üzülmədi həssə. Ürəyim dolub məhəbbət, məhəbbət, məhəbbət. İşdə yorğun gələn Təranə Bəlizadə evə girən kimi ucadan bu mahnını oxuyurmuş. Gəl yemək hazırdır deyən Saadət xanımsa ona ana məhəbbəti ilə yanaşarmış. Nə qədər qəribə olsa da Eyvaz Həsənov qəzadan bir gün öncə anasına deyir ki, mən sənin ayaqlarımın altında yatmaq istəyirəm. Anası ilə nəfəs alırdı. Eyvazın elə bir gün olmayıb ki, mənim yadımdadır. Anası haqqında bir kəlmə söz deməsin. Anam deyib, yəliyirdi. Bu adam hər gün ana deyirdi. Hər gün. Məsəl üçün, biz evdən çıxırıq. İndi sizə mənim anamın nə dəxli var ki, mən də burada deyim ki, anam belə, anam elə, anam mənə çox istəyir, anam çay dəmləyib, anam deyir ki, nə istəyirsən yemək. Amma Eyvaz deyirdi. Eyvaz deyirdi, anası haqqında hər gün danışırdı. Bilirsiniz, mən Eyvazda yersiz cümlə eşitməmişəm. Bir dənə onu eşitmişəm, anası haqqında. Bir görürsən ki, söz arası anasından danışır. Ananı işləməyən oğul, yadırız, gelib bir kursal vaza olsun da, ona bənzər bir şey olsun. Müvəqqəti şeydir, sağlığını yerə sınacaq. Çox istəyirdi, çox, çox, çox. Onun hətta o hadisəsi həlak olmalı. O son gecənidir, ana, mən sənin ayağının altında yatacağım o günü. Səhərdə o qədər, elə bil hiss eləmişdi bu günü. Biraz tez gəldinən filarmoniya. Gürcüstandan gəlib biz olanı danışmalıyıq. Toy danışıldı, toyun vaxtı müəyyənləşdi, dəqiqləşildi. Biz səhər tezdən, səhər saat 6-da çıxmalıydıq. Belə oldu ki, o vaxt biz mikroyonda yaşayırdıq. Mənim idmançı dostlarımdan, güləşçi dostlarımdan Telman Paşayevin qardaşı Ədalət Paşayevin toyuydu. Dedim ki, Ədalətin toyudu, bilirsən ki, onlar mənlə elə bir ki, qardaş kimidirlər də. Mən o toyda olmasam, gəlir, onda mən da hər şeyi itirmiş oluruq da, salam məlçiqam. Belə dilxor oldu. Dedi, bu niyə belə oldu bu? Da, hətta o yerəcən dedi ki, dedim, mən də istəyərdim o toyda iştirak edeyim. Da, bunlar Gürcüstanda toy eləyirlər, yəqin ki, günün dəyişə bilməzlər, yerin dəyişə bilməzlər, düzgün olmaz, başqa Respublikadır. Demək, ansamblın üzvü nağara çalan Ənvərin maşınında yola düşürlər. Ənvər özü sürür maşını, öz maşınında da Jiguli-di, 21.03. Eyvaz da oturur Ənvərin yanında. İndi mən də geçerim, mən də oturmaydım arxada. Yolda gedəndə Gürcüstana toya gedirdilər də. Ənvər yorğun olmuşdu. Çox yorğundu. Mən bildiyim qədər yatmayıb, yorğun olubdur. Amma qabaqdan gələn böyük maşın, zil olub, hansı maşınsa olub, deyəsən o yatıbdır. Qarşıdan gələn maşın yatıbdır. Ənvər də bilirsə, adam yorğun olanda biraz hərəkəti ağırlaşır da, maşını qaçırda bilməyib. Özü bəş sürən deyildi amma. Maşın üzbəüz dəymişdi, yəni orada ölüm hadisəsi olmuşdu. İndi də Eyvazın məzarı Ağdaşdadır. Biz nə vaxt keçsək o tərəfə onu ziyarət edirik, həmişə də qırmızı bağlayırlar onun başdaşına. Nə bilim, valla onun haqqında biraz 40 ilə yaxın vaxt keçir.
Elə adam ölmür ki, yaxşı adam ölmür. O mənə həm çörək verir, həm sənət öyrədir. Həm, bilirsiniz, mənim atam rəhmətə getmişdi, 13 yaşım var. Eyvaz heç elə bir gün olmadı ki, Eyvaz bizə zəng eləməz. Eyvaz dağ kimi olanıdır. Eyvaz arxaydı, Eyvaz hər tərəfli adamıdır. Dörd divar arasında tənha qadın yaşayır. Bəzənir, sığal çəkir, bəzənir, sığal çəkir özəli ilə məzənə. Gözlərini, üzünü qəmli gülüş oxşayır. Arzulardan don biçir, arzulardan don biçir taleyinə, bəxtinə. Gözlərini üzünür qəmli gülüş oxşayır. Arzulardan don biçir taleyinə, bəxtinə. Sözsüz ki, mən elə bil ki, yelkənsiz qayıq kimi okeanın üzündə qaldım. Belə bir neçə vaxt sözsüz stres keçirdim, depressiya keçirdim. Qarşımıza məqsəd qoymuşduq ki, hamımız gərək onu o depressiyadan çıxardaq. Çünki ömrü boyu dərd çəkmək adam kərləyər. Onu da bəstəkar nə ilə eləyə bilərdi, mahnıları ilə. Həyatda elə bir, necə deyərlər, amillər var ki, onlara görə yaşamağa dəyər. Tutalım ki, o çıxıb gedib, axı, körpəsi mənimlədir. Mən onun xatirinə yaşamalıydım, düzdürmü? Bir də ki, mənim sənətim var. Sənəti də davam etdirməliydim. Düzdür, çox çətindir. Mən çox çətin ayağa durdum, amma bacardım. Özüm özümə demək olar ki, bu bataqlıqdan dartdım, çıxartdım. Öz qolumun gücü ilə, öz iradəmlə, Allah Taalaya olan sevgimlə, ondan sonra evladıma olan sevgimlə, sənətimə olan sevgimlə. Tez gəldi. Düz bir ildən sonra Təranə Vəlizadə Qara Paltarda ekrana çıxdı. Həzin, kədərli mahnılarla. Və vaxtsız gələn bu ayrılıq onun həyatını büsbütün dəyişmişdi. Nə vaxtsa ona, getmə uzaqlara, qal sənə qurban deyən Eyvaz özü uzaqlara getmişdi. Bu həyat amansız, tək tənha qaldım dünyada. İnsandan sonra ailə qurmaq düzgündür. O məni birisi tam başa düşürdü. Mən həyat yoldaşından sonra o qədər möhkəmləndim ki, mən artıq başqa insan oldum. Birisi, rusların bir sözü var. Что нас не убивает, делает нас сильнее. Nə ki, bizi məhv eləmir, o bizi gücləndirir. Bax elə, mən də elə birisi güclü bir insan oldum. Daha yarımçıq olmadım da, bütövləşdim. Biz insan yarıdır da, ömür boyu yarısını axtarır. Yarım hissəmi itirəndən sonra, yəni yoldaşımla, mən bütövləşdim özüm öz başıma. Tamam başqa bir insan oldum. Xırdaca bir çalı quşuydum. Amma sonra mən mətin bir insan oldum. Mən yarımçıq deyildim ki, yarım axtaram. Dəyişən və mətinləşən Təranə xanıma, çox təəssüf ki, bəzən ətrafdakılar rahat buraxmırdılar. Bütün tükənməyən dedikodular yalnız əsəb gərginliyi yaradırdı. Bugün Təranə xanım bu haqda danışmaq istəməsə də, mən bu məsələnin üstündən sükutla keçə bilmədim. Xüsusən də adını çəkməyəcəyim. Özü bir ailə dramı yaşayan bir sənətkarla onun adı çox allanırdı. Halbuki onlar bu həyatda heç üz-üzə belə gəlməmişdilər. Mən üçün çox belə acınacaqlı, çox belə, mən çox ağladım, çox sıskadım, çox belə əziyyət çəkdim. Allah hamısına rəhmət eləsin. Həyat
bir burada deyil, o dünyada var. Hamımız duracağıq Allah'ın, Allah Taala'nın qayşənində. Hamımızdan soru sual olacaq. Orada hər şey, hər söz yerini tapacaq. O sevgini qorumasına görə mən Tənə xanıma 1000 dəfə, 1000000 dəfə alqışlayır. Elə qadınlar çox az olur. Tənə xanımın Eyvaza qarşı olan sevgisi Eyvazın sağlığında o qədər bilinməzdi, nəinki indi çox bilinir. İstəyirsən qayalar mənim yatağım olsun. Qaradaşlar yastığım, torpaq yatağım olsun. Qoy olmasın gözlərim, olmasın iki qolum. Əzizim, bu dünyada tək səninlə olum. Birisi sizə nə deyim, Sevinç xanım? Mendeleyevin element cədvəli var. O element cədvəlində hər elementin öz xüsusi çəkisi var. Hər insanın da öz xüsusi çəkisi var, inanın mənə. O çəki ki, onu çox adam bilmir. Onu bəlkə özü də insan bilmir onu. Bilirsiniz, o çəki elə bir çəkidir ki, nə ondan yuxarı var, nə ondan aşağı xüsusi çəkidir. O mənim xüsusi çəkimi yalnız Eyvaz bilir. Bəzən sevgilərin qismətinə baxsız ayrılıq düşür. Ayrılıqdan sonra xatırlanacaq nələrsə varsa, deməli, heç nə bühudə deyilmiş. Sənsin.